Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Azərbaycan Respublikası Dövlət Təhlükəsizliyi Xidməti əməkdaşlarının Naxçıvan Muxtar Respublikasının Dövlət Gömrük Komitəsində araşdırmalara başladığı iddia edilir. Gündəlik Naxçıvana istinadla xəbər verir ki, əməliyyat çərçivəsində saxlanılanların arasında Naxçıvan Gömrük Komitəsinin sədri Səhət Həbibbəyli və onun muavini Sabuhi Novruzovun da olduğu iddia olunur. Qeyd olunur ki, komitədə yoxlamalar dünəndən başlanılıb. Yoxlamalar davam edir. Dünəndən işçilərin hamısı gömrük komitəsinə yığışıb. Onların bəziləri ilə əlaqə saxlamaq mümkün deyil. Nə baş verdiyini, kimin həbs olunduğunu da açıqlamırlar. Yaxın adamlardan aldığım məlumata görə artıq ona qədər adam həbs olunub. Onların arasında komitə sədrinin və muavininin olduğu da deyilir. Əməliyyatı Bakıdan gələn yüksək vəzifəli 5 dövlət təhlükəsizliyi xidmətinin işçisi aparır. Onlar heç kimə etibar etmirlər. Muxtar Respublikada yüksək vəzifəlilər, məmurlar arasında böyük qorxu yaranıb. Heç kim danışmaq istəmir. Onlar zəng edərkən də ehtiyatla danışırlar deyə mənbə bildirib. Qeyd edək ki, Səbuhi Novruzov Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Vasif Talıbovun yeznəsi, Səhət Həbibbəyli isə Azərbaycan Milli Elmlər Akademiyasının sədri akademik İsa Həbibbəylinin oğludur. Tovuzun Dondarquşçu kəndində 10 yaşlı Nərmin Quliyevanı qətlə yetirməkdə ittiham olunan İlkin Süleymanovun cinayət işi üzrə məhkəmə araşdırması davam edir. Gəncə Ağır Cinayətlər Məhkəməsində hakim Dadaş İmanovun sədrliyi ilə keçirilən iclasda İlkin Süleymanov ibtidai istintaq dövründə verdiyi etiraf edici ifadəsinin yerində yoxlanılması ilə bağlı tərəflərin suallarına cavablandırıb. Müdafiə tərəfi ifadənin yerində yoxlanılmasına aparılan zaman onun təzyiqlərə məruz qalıb-qalmaması ilə bağlı maraqlanıb. İttiham olunan şəxs bu barədə danışarkən həmin vaxt Tovuz rayon polis şöbəsinin rəis muavini olmuş Şahlar Cəfərovun adını çəkib. Süleymanovun dediyinə görə hadisə yerinə aparılmazdan əvvəl rəis muavini ona hədə-qorxu gəlib və işgəncə verib. Dedi ki, lazım gəlsə 50 nəfər əli silahlı gətizdirəcəm, oranı mühasirəyə alacam, başıma və bədənimin başqa yerlərinə içki şüşəsi ilə zərbələr vurdu. Həmin vaxt bir nəfər polis əməliyyatçısı içəri daxil olub baş prokurorluqdan gələnlərin qabağında artıq əski danışmamağımı tapşırdı. Daha sonra İlkin Süleymanov dövlət ittihamçısının suallarını cavablandırıb. Prokuror ilk olaraq Süleymanovdan hadisə yerində ifadə verərkən nəyə görə ayağında ayaqqabı deyil, çəkələk olduğunu soruşub. Təqsirləndirilən şəxs ayaqqabı geyinməməsinə səbəb kimi işgəncə verildiyi üçün dabanlarının şişdiyini göstərib. Prokuror isə görüntülərdə ağrıdığınız hiss olunmur, rahat gəzirsiniz deyə əlavə edib. İlkin Süleymanov prokurorun bir neçə sualına yadımda qalmayıb, bilmirəm kimi cavablar verib. Bu zaman məhkəməyə sədirlik edən hakim Dadaş İmanov İlkin Süleymanova müraciət edərək ondan hər şeyi dəqiqliklə danışmasını istəyib. İlkin, əmin ol ki, mən sənin barəndə ən obyektiv qərar verəcəm. Ona görə burada hər şeyi dəqiqliyi ilə danış. İttiham sənə istintaqa verdiyin ifadə əsasında verilib. İndi hər şeyi dəqiqliyi ilə danışmalısan ki, biz obyektiv qərar çıxara bilək deyə hakim bildirib. Qeyd olunub ki, proses noyabrın 29-u davam etdiriləcək. Şəmkirin sabiq icra başçısı Alim Paşa Məmmədovun cinayət işi üzrə məhkəmə istintaqı başlayıb. Gəncə Ağır Cinayətlər Məhkəməsində hakim Nural Əliyevin sədrliyi ilə keçirilən iclasda ittiham aktı elan olunub. İttihamda göstərilib ki, Alim Paşa Məmmədov rayon icra hakimiyyətinin başçısı olduğu müddətdə xidmət üzrə ümumi himayədarlıq və laqeydlik müqabilində birbaşa özü üçün şəxsən və vasitəçidən istifadə edərək pul vəsaitlərini və əmlak qismində maddi əşyaları istəyərək qəbul etməklə təkrar küllü miqdarda rüşvət alıb. O, vəzifə səlahiyyətlərindən sui-istifadə edərək fiziki və hüquqi şəxslərin hüquqlarına və qanuni mənafelərinə, eləcə də cəmiyyətin və dövlətin qanunla qorunan mənafelərinə ağır nəticələrə səbəb olan ziyan vurub. Belə ki, Alim Paşa Məmmədov Şəmkir Şəhər Bələdiyyəsi tərəfindən təsis edilmiş, Şəmkir şəhərində yerləşən 1.335.000 manat dəyərində natural su və cem istehsalı zavodu olan Abad Şəmkir MMC-nin şəhər bələdiyyəsinə məxsus bütün paylarının 2018-ci ildə oğlu Adil Məmmədova, 2020-ci ildə isə Fərid İslamzadəyə cəmi 180 manata satılmasını təmin edib. Həmçinin Alim Paşa Məmmədov dəyəri 3.344.000 manat olan Çınarlı qəsəbə MMC-nin Şəmkir rayonu, Çınarlı bələdiyyəsinə məxsus bütün paylarını təsisçiləri oğlu Adil Məmmədov,
köməkçisi Mahir Əliyev və Orxan Məmməlidə olan Şəmkir səbəti MMC-yə cəmi 40 manata satılmasını təmin edib. Bundan başqa, o, vəzifəli şəxs kimi rəsmi sənədlərə və informasiya resurslarına bilə-bilə yalan məlumatlar daxil etməklə vəzifə saxtakarlığı törədərək küllü miqdarda özgə əmlakını təkrar mənimsəmə və israf etmə yolu ilə talayıb. Qulluq mənafeyindən istifadə etməklə, cinayət yolu ilə əldə etdiyi xüsusilə küllü miqdarda pul vəsaitlərini təkrar legallaşdırıb. İttihamda qeyd olunub ki, Alim Paşam Məmmədov rayon icra hakimiyyətinin başçısı olduğu müddətdə müxtəlif şəxslərdən rüşvət qismində aldığı pulların böyük qismini köməkçisi Mahir Əliyevin, digər qismini isə birinci müavini və şəhər memarlıq şöbəsinin rəisi vasitəsilə öz xidməti otağında alıb. Əldə edilən pul vəsaitlərinin həqiqi mənbəyini gizlətmək məqsədi ilə həmin pulu oğlu Adil Məmmədovun adına təsis olunmuş Asfarel MMC-nin tikinti xərclərinə yönəltməklə cinayət yolu ilə əldə etdiyi pul vəsaitlərini təkrar legallaşdırıb. Qeyd olunan əməllərə görə Alim Paşam Məmmədova Cinayət Məcəlləsinin 179.4, 193.1.3.2, 308.2, 311.3.2, 311.3.3-cü maddələri ilə ittiham elan olunub. Cinayət işi ilə bağlı sabiq icra başçısının 10 milyonluq əmlakı üzərinə həbs qoyulub. Məhkəmədə Alim Paşam Məmmədov ittihama münasibət bildirərək özünü təqsirli bilib. Tamamilə razıyam, heç bir problem yoxdur deyə o qeyd edib. Sabiq icra başçısı mənimsəmə və israf etməklə bağlı ittihamı qəbul edib, lakin bütün epizodlar üzrə əldə etdiyi göstərilən vəsaitləri şəxsi mənafeyi üçün istifadə etmədiyini bildirib. Proses dekabrın 8-də davam etdiriləcək. Ağdaş rayon sakini rüşvət alanda polisi kameraya çəkdiyi üçün döyüldüyünü iddia edib. Oxuaza istinadlı xəbər verir ki, bu barədə vətəndaş Mahmud Cahangir Əzizoğlu müraciət ünvanlayıb. O iddia edib ki, Ağdaş rayon polis şöbəsinin inzibati ərazi üzrə sahə rəisi polis leytinantı Afiq Abuşov və polis serjantı Elçin Cəfərov rayon daxilində yerləşən kənd təsərrüfatı məhsullarının satıldığı bazarda rayon sakinlərindən qanunsuz olaraq rüşvət yığıblar. Mən onların bu əməlini ifşa etdiyim üçün məni evimdə hədələdilər ki, videonu silim. Daha sonra da şöbəyə aparıb ayağıma ardıcıl zərbələr endirdilər. Məsələ ilə bağlı Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şəki regional qrupundan bildirilib ki, Ağdaş rayon sakini Mahmud Cahangirə qarşı rayon polis şöbəsində fiziki güc tətbiq edilməsi iddiaları ilə bağlı adları qeyd olunan polis əməkdaşları barəsində xidməti araşdırma aparılıb. Lakin qeyd olunanlar öz təsdiqini tapmayıb. Eyni zamanda Cahangir özü də bu barədə rayon prokurorluğuna şikayət ərizəsi ilə müraciət edib. Prokurorluqda müraciət əsasında araşdırma aparılıb. Xəsarətin dərəcəsinin müəyyən edilməsi məqsədi ilə müvafiq ekspertiza təyin olunub. Araşdırmanın nəticəsinə əsasən, vətəndaşa dərəcəsi təyin edilməyən xəsarətin polis əməkdaşları tərəfindən yetirilməsi faktı təsdiqini tapmayıb. Mahmud Cahangirin kim tərəfindən döyüldüyünü müəyyən etmək, həmin şəxs və yaxud şəxslərin barəsində qanuni tədbir görülməsi məqsədi ilə rayon prokurorluğunda toplanmış materiallar araşdırılması üçün polis şöbəsinə göndərilib. Hazırda iş üzrə araşdırmalar davam etdirilir. Deyə əlavə olub. Daxili İşlər Nazirliyi polisin rüşvət alması barədə iddiaya da cavab verib. Meyvə tərəvə satışı ilə məşğul olan şəxslərə qarşı qanunsuz tələblər irəli sürülməsi barədə iddialar isə əsassızdır. Sadəcə olaraq rayon ərazisində qanunsuz küçə ticarətinə qarşı mütəmadi olaraq nəzarət profilaktik tədbirlər keçirilib. Xəbərdarlıqlara məhəl qoymayanlar barəsində inzibati tənbih tədbiri görülür deyə Daxili İşlər Nazirliyindən bildirilib. Rusiya Müdafiə Nazirliyi əsirlikdə olan 35 rus əsgərinin vətənlərinə qayıtmasının görüntülərini paylaşıb. Bu barədə hərbi idarənin mətbuat xidməti məlumat yayıb. Bildirilib ki, hərbçilər noyabrın 23-də geri qaytarılıb. Sərbəst buraxılan hərbçilər hərbi idarənin tibb müəssisələrində müalicə və reabilitasiya üçün Rusiya Aerokosmik Qüvvələrinin hərbi nəqliyyat aviasiyasının təyyarələri ilə Moskvaya gətiriliblər. Мамуль, привет. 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 Мам, сыночек. Как у вас дела? Малышка наша, что-то звука нету. Слышишь меня, нет? Вот так. Вот сейчас слышу, да. Да. Как там, Сашка? Саш, привет.
Привет. Мы рады, Валечка, тебя видеть, сыночек. Привет. Ukrayna Prezidenti Vladimir Zelenskinin ofisinin saytında Rusiyanın adının Moskovya olaraq dəyişdirilməsini təklif edən petisiya peyda olub. Petisiyada yazılıb, rəsmi olaraq Rusiya adı Moskovya olaraq dəyişdirilsin. Rus termini Moskvalı, Rusiya Federasiyası ifadəsi Moskva Federasiyası ilə əvəz edilsin. Hazırda petisiyanı 50-dən bir qədər çox insan imzalayıb. Rusiya prezidenti tərəfindən baxılması üçün onun 25 min səs toplaması lazımdır. Petisiya üzrə səslərin toplanması 92 gün davam edəcək. Sentyabrın 16-sında İranda Məhsa Əmininin həbsdə öldürülməsindən sonra başlayan hazırki etirazlar bütün ölkəni əhatə edib. İranın bütün 31 vilayətində 150-dən çox şəhər və 140 universitetdə etiraz aksiyaları keçirildiyi bildirilir. Bunu BMT-nin İnsan Hüquqları üzrə Ali Komissarı Volker Türk noyabrın 24-də qurumun İnsan Hüquqları Şurasının xüsusi iclasında bildirib. O, qeyd edib ki, aksiyalarda indiyədək 40-ı uşaq olmaqla 300-dən çox insan öldürülüb. Əldə etdiyimiz məlumata görə, etirazlar kontekstində indiyədək uşaqlar da daxil olmaqla 14 minə yaxın insan həbs edilib. Hətta aksiyalarda iştirak etməkdə şübhəli bilinən uşaqların məktəbdə həbs olunması ilə bağlı xəbərlər məni narahat edir. Rəsmi mənbələrə görə, etirazlar kontekstində həbs edilmiş ən azı 21 nəfər hazırda ölüm cəzası ilə üz-üzədir deyə Volker Türk vurğuluyub. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, noyabrın 25-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi bildirilib. Səhər bəzi yerlərdə duman və çiskin olacaq. Mülayim cənub küləyə əsəcək havanın temperaturu gecə 9-12, gündüz 13-17 dərəcə, Bakıda gecə 10-12, gündüz 15-17 dərəcə isti olacaq. Atmosfer təzyiqi 761 mm civə sütunu, nisbi rütubət 70-80% təşkil edəcək. Azərbaycanın rayonlarında əsasən hava yağmursuz keçəcək, lakin axşama doğru bəzi yerlərdə yağış yağacağı gözlənilir. Gecə və səhər saatlarında duman olacaq, mülayim qərb küləyə əsəcək. Havanın temperaturu gecə 7-12, gündüz 15-20 dərəcə, dağlarda gecə 1-6, gündüz 7-12 dərəcə isti olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.